Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam bugün dünyaya baxışda izləyəcəksiniz. ABŞ prezidenti NATO zirvə görüşündə Almaniyaya hiddətlənib. Pompeo müttəfiqləri İrana qarşı təzyiqlərə davam etdirməyə çağıracaq. Ali məhkəməyə namizəd senatorların dəstəyini qazanmağa çalışır. ABŞ prezidenti Donald Trump Brüsseldə keçirilən NATO zirvə görüşünün əvvəlində açıq şəkildə Almaniyaya hiddətlənib. Trump Almaniyanın Rusiya ilə Baltik dənizi qaz boru kəməri razılığını dəstəkləməsini tənqid edib. İndi buna baxanda Almaniya Rusiyanın əsiridir. Onlar kömür mədənlərini bağlayıb, nüvə silahlarını dayandırıb, onlar Rusiyadan çoxlu neft və qaz alır. Düşünürəm ki, NATO buna nəzər yetirməlidir. İndi sizin bununla bağlı nə edəcəyinizi bilmirəm, amma bu məntiqli görünmür. Onlar Rusiyaya milyardlarla dollar verir və indi biz onları Rusiyadan qorumalıyıq, deyə Donald Trump bildirib. Görüş zamanı və görüşdən sonra NATO-nun baş katibi Jens Stoltenberg məsələyə dair mövqeyini bildirib. O, NATO üzvlərinin aralarındakı fərqliyə baxmayaraq birgə işləyə bildiklərini deyib. Biz birgə daha güclüyük, nəinki ayrılıqda. NATO müttəfiqləri qorumaq üçün güclü olmalıdır. Biz qüvvələrimizi birgə gücləndirməklə müdafiəni möhkəmləndirəcəyik. Bu isə o deməkdir ki, ABŞ qoşunları, Kanada qoşunları, Avropa qoşunları birgə çox iş görməlidir, deyə Jens Stoltenberg bildirib. Trumpın samitdə hərbi xərclər barədə NATO-nu sorğu-sual etməkdə davam edəcəyi gözlənilir. Bu isə ABŞ prezidenti ilə ABŞ-ın yaxın müttəfiqləri arasında münasibətlərin gərginləşməsi deməkdir. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. Hal-hazırda Brüsseldə olan ABŞ dövlət katibi Mike Pompeo NATO samiti zamanı müttəfiqlərlə görüşlər keçirərək onları İranın neft təminatı ilə bağlı problemlər yaratmaq cəhdlərinin uğursuz olacağına inandırmağa çalışır. NATO samitinə qatılmazdan öncə Pompeo Birləşmiş Ərəb Əmirliklərində ölkənin liderləri ilə görüşərək ABŞ-ın İran rəhbərliyinə bu cür davranışın mükafatlandırılmayacağını başa salmaq niyyətindədir. Keçən həftə İran prezidenti Həsən Rohani ABŞ bütün ölkələri İrandan neft almamasına məcbur etməyə davam etdiyi halda onların Hörmüz boğazı vasitəsilə ixrac edilən neftin təminatında kəsintilər yaradacağı ilə bağlı hədələyib. Pompeo daha öncə neft nəqlinin açıq qalmasında ABŞ-ın öhdəliyini vurğulayıb. Dövlət Departamenti deyib ki, ABŞ diplomatları bu yaxınlarda Səudi Ərəbistanında olaraq dünya neft bazarının kəsintilərsiz fəaliyyətinin davam etdirilməsi haqqında danışıqlar aparıblar. ABŞ Senatının çoxluq lideri Mitch McConnell deyib ki, Brett Kavanaugh-un Ali Məhkəməyə nominasiyası ilə bağlı səs vermənin payıza dək keçirilməsi mümkündür. Kavanaugh, çərşənbə axşamı McConnell və bir neçə digər senatorla görüşərək dinləmələrdən öncə onların dəstəklərini qazanmağa çalışıb. Kavanaugh-un aqibəti Ali Məhkəmənin 1973-cü ildə ölkə boyu abortu legallaşdıran Roe v. Wade qərarını dəstəkləyən iki respublikaçı senatora bağlı ola bilər. Bu ölkədəki insanlar bu konstitusion hüquqa arxalanırlar və mən Roe qərarına qarşı qərəz nümayiş etdirən heç bir hakimə səs verməyəcəm. Mən hələ ki, hakim Kavanoda belə bir şey hiss etməmişəm. Amma bu məsələni onunla müzakirə etmək istəyirəm, deyə senator Susan Collins bildirib. Respublikaçılar senatda bir səslə çoxluğa sahibdir. Əgər senatorlar partiya mənsubiyyətlərinə görə səs versələr, bu Kavanaugh-un namizədliyinin bir səslə təsdiqlənəcəyi deməkdir. Çinli disident və Nobel sülh mükafatı laureatı Liu Xiaobo-nun xanımı Liu Xia 8 ilini ciddi ev dustaqlığında keçirdikdən sonra çərşənbə axşamı Almaniyaya gedib. Çin hökuməti sözcüsünün verdiyi məlumata görə, Liu Xianın Pekini tərk etməsinə səbəb onun tibbi müalicə almaq istəməsidir. Lakin Xianın qardaşı Liu Hui sosial şəbəkələrdə bacısının Avropada yeni həyata başlamağı planlaşdırdığı üçün Çini tərk etdiyini yazıb. Liu Xia yazıcı, ədəbiyyat tənqidçisi və intellektual həyat yoldaşı Liu Xiaobo-nun Nobel sülh mükafatı almasından sonra 2010-cu ildə ev dustaqlığına məhkum edilmişdi. Liu 2009-cu ildə Çinin bir partiyalı sisteminə son qoymağa çağıran siyasi manifestin yazılmasına kömək etdiyi üçün təxribat ittihamı ilə 11 il həbs cəzası almışdı. Nobel mükafatı laureatı bir il əvvəl uzun sürən xərçəng xəstəliyi səbəbindən 61 yaşında vəfat etmişdi.
Mühüm xəbər ver partajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizi sağlaşıram. Salamat qalın.